Hava şəraiti kəskin dəyişir, qar yağacaq. Bakıda və Abşeron yarımadasında oktyabrın 26-sı axşamdan 27-si səhərə qədər ara bir yağış yağacağı gözlənilir. Milli Dramatologiya Xidmətindən verilən məlumata görə, axşam və gecə yarımadanın bəzi yerlərində leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 4-6 dərəcə enəcəyi gözlənilir. Oktyabrın 25-də əsasən Azərbaycanın şərq rayonlarında, 26-sında isə şimal və qərb rayonlarından başlayaraq Bu axşamə qədər hava şəraitinin qeyri-sabit keçəcəyi, fasilələrlə yağıntılı olacağı gözlənilir. Ayrar əyalətlərdə Qazaxcəncə, Naxtova Muxtar Respublikası, Qarabağ və Şərqi Zəngəzur, Balaçan şəkəri, Quba, Qusar, Dağlıq Şirvan, Mərkəzi Aran, Lənkəran-Astara yağıntıların leysin xarakterli, intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qeyd edilib ki, çaylarda su lobuğunun artacağı, Böyük və Kiçik Qafqazın, o cümlədən Lənkəran-Astara bölgəsinin bəzi çaylarından qısa müddət